Ermənilərin Qarabağdakı qanunsuz birləşmələrə silah xüsusət daşıdıqları avtomobil məhv edilib. Ermənilər Qarabağda növbəti dəfə təfribata əl atıblar. Xankəndi Fəlfəli turşusu torpaq yolundan istifadə edilməklə Ermənistan Respublikasından hərbi ləvazimatların, silah xüsusətin və şəxsi heyətin Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərinə daşınmasının qarşısı alınarkən düşmənin nəqliyyat vasitəsi sıradan çıxarılıb. Bununla bağlı görüntülər əldə etmişik. Müvafik fotolarda Vuaze markalı yük avtomobilinin atışma zamanı tamamıyla yararsız hal düştüğü eks olunur.